Azerbaycan'da son günler ərzində yalnız hastalarla temasta olan insanlar arasında koronavirusa yoluxma halı aşarlanıp bir gazın trende istinaden məlumatına göre bunu Səhiyyə Nazirliği'nin Respublika Cigenya ve Epidemioloji Merkezi'nin direktör muavini Afak Ali deyib. onun sözlerine göre Son günlər ərzində ölkədə koronavirusa yoluxma halları azalır. Ağa Qəliyeva mayın 4-ünə də hər xüsusi karantin rejiminin olduğunu xatırladaraq qaydalara əməl edilməsini olduqca vacib sayıb. Əsas məsələ odur ki, insanlar tibbi maskalardan istifadə etsinlər, insanlarla çox təmasda olmamağa çalışsınlar.